Xəbər verdiyimiz kimi şəhid general-mayor Polad Həşimov dəfn edilib. Konkret az xəbər verir ki, dəfn mərasiminə qatılan mərhum şəhidin oğlu atası ilə bağlı fikirlərini səsləndirib. Mənim atam həqiqətən yiğit, qəhrəman insan olub. Fəxr edirəm ki, şəhidlik zirvəsinə ucaldı. Şəhidin tabutuna bükülmüş Azərbaycan bayrağı onun övladına təhvil verilib. Mənbə konkret.az saytından.